Bax, bizlə bir saat keçirmək xoşlarını gəlir. Mən də elə düşünürəm. Ümumiyyətlə, indi keçid almaq istəyirəm bizim ilk rubrikamıza. Uğurlu adamlardan danışacaq. İlk rubrikanda bu olması əlbəttə ki, sizin enerjinizi 1-5 artıracaq. Niyə də ki, siz bu uğurlu insanlardan biri olmayasınız ki? Niyə də məhz bizim bu rubrikamıza çəkdiyimiz insanlardan biri də məhz siz olmayasınız? İndi biz bu dəfə uğur məndə nə təqdim edəcəyək? Əlbəttə ki, biz bu dəfə uğur məndə sizə, deməli, rəssam qrafist bir insandan söhbət açacaq. Mən düşünürəm ki, bizi izləyən izləyicilərin arasında var rəssamı, var qrafisti və yaxud da elə bu hər iki işi birlikdə görən insanlar da var. Bax, Pərvin də doğru qeyd elədi. Yəni, niyə sizdən də biriniz, nə vaxtsa bizim hansı, nə hansı günsə bizim bir baxmağa qonağımız. Nə var verişinin qonağı olmasın. Beləliklə izləyək və özümüzdə stimul alaq. Tarixçəsi belə olub. 2017-ci ildə ali təhsili başa vurandan sonra gənc və istedadlı tələbələr bir yerə yığılıb. Kətanın fırçalarına dar viliblər. Ağaç hissələri, şüşələr, xüsusi saplar, güzgülər və s. maraqlı materiallara fırçalarını bənd eləyiblər. Gülbəz həmin istedadlı gənclərdən biridir. Həyatın rəsmini daşlara, divarlara nəqş eləmək mənəvi dünyasını işıqlandırır. İlk əsərini şüşə butulqalarda əks elətdirmək qərarına gəlib. Beləcə də bu aləmə qədəm qoyub. İlk dəfə işləyəndə 7 gözəllə başladım. 7 gözəldən sonra Van Gogh işlədim və Van Gogh-dan sonra yəni tipini tutdum da, yəni başladım işləməyə. Amma ilk işlədiyim Tovuz quşu idi. Hər rəsmin öz rəngini, xarakterini vermək, anlatmaq üçün gecəsini gündüzünə qatıb. Müasir üsullardan da faydalanıb Gülbəz. Onları Facebook və Instagram üzərindən alıcılarına da təqdim eləməyi unutmur. Belə butulkalar 30 manata. Belə hazırlar 25-ə. Ronaldonu xaricilər, daha çox sevməyənlər var. Yəni, gətirib üstünü belə şey eləyirlər, çöndərlər ki, xoşları gəlmir yəqin. Doğru. Simpatiyaları olmayan insanlar. Sevənlər də olur da yəqin ki, amma hələ ki, sevənlər az gəlməmiş. Onda belə ilə sizi məhsələcəkdən, hə? Hə, məhsələcəkdən. Məhsələcəkdən. Hə, daha çox. Düzdür, o qədər də göz önündə olan bir yer seçməyiblər, amma nəzərə alsaq ki, içəri şəhər turistlərin məskənidir, bütün hallarda ziyarətçiləri olur. Əsas odur, durmadan arı kimi çalışasan, istəklərini dünyaya gətirəsən. Məsələn, turistlərə daha çox maraqlı olan güzgüdə rəsmin qalıcılıq müddətidir. O yüzdən də güzgü rəsimlərin sifarişçiləri daha çoxdur. Kötük rəsimlər isə ağacın yaş halqaları üzərində portret olan gözəlliklərdən ibarətdir. Biz də demək olar, hər bir materiala əlatmışıq, daha çox şüşə, güzgü, taxta, odun parçası, metal. Burada zərgərlik işi də gedir, yəni metal kəsimləri də olur. Daha sonra kağız, kətan, parça, tikmə, toxuma. Kətanda standartlardan çıxmaq üçün yəni güzgüyə əlatdıq və güzgüdə həm özünü görürük, həm də hər dəfə fon dəyişir, müxtəlif olur, fərqli olur deyə. Həm də ağ-qara güzgülərdə effekt divara da düşür, yəni ışıq düşəndə. Ona görə bizə daha çox maraqlı gəldi deyə ondan işlədik. Yəni kətəndə standart olduğu üçün biraz kənara çıxmaq istədik. Maraqlı dediyim bir başqa işdir. Ən maraqlı isə böyüklərlə kiçikləri birləşdirmək, onları ünsürlərin dili ilə verməkdən ibarətdir. Məsələn, tələbələrdən biri Atatürkün rəsmini kiçik gülmüxlar və qara sapların köməyi ilə hörüb. Kənardan baxanda sanki böyük bir şəxsiyyətin kölgəsini hiss edirsən. İş saatları da maraqlıdır. İnsanlar onların işlərinə baxarkən, onlar sifarişləri və yaxud da ağıllarına gələn hər hansı bir personajı təbii ki, materiallar üzərində köçürməklə məşğuldurlar. Gülbəz deyir ki, gələcək əslində çox yaxında. Arzularımız isə külək qanadlıdır. Gərək qanadlarından tutub həyata keçirəsən, yoxsa uçub gedərlər. Demək olar, mən planlı həyat qurmuram. Çünki planla hərəkət eləyəndə heç vaxt alınmayıb məndə. Ona görə plansız həyat qurmuram, yəni axışına bıraxıram. Həmin an qərar verəndə olur. Yəni, xüsusi bir fikrim yoxdur nə vaxtsa ayrılaram burdan ya da nəsə olar. Onu zamanla biləcəm.
Amma işləri hər dəfə daha fərqli işlər üzərində işləyirəm. Amma belə hələ xüsusi bir planım yoxdur. Amma hələ çəkmədikləri və ürəyində uçurmadıkları çoxdur. Deyir mütləq onları rəsm edəsim var. Amma... Yəni, valideynlərimin istəmişəm portretini işləmək, amma hələ o şeyi özümdə istələmirəm. İstəyirəm, ya da tamam. Alınmaz ya da tam hazır istələmirəm özüm. Yəni, onların fikri var, yəni beynimdə var. Oh,